fakt bilən, daha çox informasiya bilən adamı, şəxsi, şagirdi savadlı hesab edirik. Düşünən şagirdi yox, məsələlərə öz münasibəti olan şagirdi yox, təfəkkürü, yüksək təfəkkürə sahib olan şagird yox. Daha çox informasiya bilən şagirdi savadlı hesab etdiyimizdən bu bizim fəaliyyətimizə təsir edir və biz şagirdlərə daha çox qapalı suallar veririk. Və bu da o Bloom taksonomiyasında dediyi aşağı təfəkkür səviyyəsi var, yuxarı təfəkkür səviyyəsi var. Yəni biz qapalı suallar verəndə yuxarı təfəkkür səviyyəsi gedib çıxa bilmirik. Məsələn, bütün inkişaf eləmiş ölkələrin açar sualı, təhsil sahəsindəki açar sualı biz şagirdlərdə yuxarı təfəkkür tərzini necə formalaşdıra bilərik?